ki, bu da əbəs yerə deyil. Hər kəs bax bu cür sevincini, torpaqlarının azadlığı sevincini məhz şəhidlərimizlə bir yerdə bölüşürlər. Hər bir Azərbaycanlı bir yumruq kimi birləşib. Biz bunun bariz nümunələrini görürük. Prezident İlham Əliyevin bax bu günkü siyasətinin nəticəsidir ki, artıq bir millət olaraq bax bu cür ard-arda xoş günləri yaşayırıq. Şu istiqamətində gedən döyüşlərdə yaralandıq. Düşmən həqiqətən də yəni çox qorxaq. Yəni biz onların üstünə gedəndə onlar hər şeylərini qoyub belə qaçırdılar. Kədərli vəziyyətdə getmirdi döyüşə. Hamı sevinə-sevinə gülə-gülə gedirdi. Qürur hissi ilə ki biz bu torpağı almağa gəlmişik bura. Allahın da köməkliyini aldıq. 27-28 ildir ki bu torpağın həsrətini çəkirdik. Çox həyəcanlı ki müqəddəs torpaqlara gedirik, qayıdırıq. Bu döyüş olmalı idi, axır əvvəl olmalı idi. Və Azərbaycan qələbəsində yekunlaşmalı idi, elə də oldu. Prezidentimizlə fəxr edirik. Sağ olsun Ali Baş Komandan. Gözün aydın vətən. Sevincimizin həddi hududu yoxdur. Çox sevinirik. Prezidentimizə öz təşəkkürümüzü bildiririk. Ordumuza öz təşəkkürümüzü bildiririk ki, bugünkü gün bizə öz torpaqlarımızı qaytardı. 30 ildir ziyarət edə bilmədiyin valideynlərinin qəbrini gedib ziyarət edəcəyik inşallah. Gedib evimizə, işimizə yağ duracağıq, əkəcəyik, becərəcəyik. Biz axı dağdan millət deyil, biz Quran yaradan milləti. Biz hara getmişik, atlarımızın dırnağından mədəniyyət göğəribdir. 20 noyabr Azərbaycanın yaddaş tarixində belə yadda qaldı. Ali Baş Komandanın müraciəti hər yerdə, evdə, yolda onu dinləyən xalq, çat xəbəri qeyd edən ağdanlılar. Azərbaycan xalqının bu zəfəri qeyd etməsi və torpaq üçün şəhid olan iqidlərimizlə bu xəbəri bölüşməyimiz. Bunun adı isə birlikdir. Qəlbəmizin mənbəyi, sirri, zəfər salmağımızın əsas səbəbi olan birlik. Anam, doğma vətənimsən, ayrılar mı gönlüm canda? Azərbaycan, Azərbaycan! Vüsal Qaraca, Leyla Abbasova, Nuray Mustafa, Sabir Bilalov, Həftə.